Biləsuvar rayonunun Çaylı, Bağbanlar, Aranlı və Zəhmətabad kəndlərindən keçən avtomobil yolları regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində yenidən qurulur. Uzunluğu 13,2 km təşkil edən yol 4-cü texniki dərəcəyə uyğun olaraq bərpa edilir. Uzun illər istismar olmasına baxmayaraq, əsaslı şəkildə təmir olunmayan yol boyu qabartma və çökmələr mövcud olub. Üstəlik, yol geyimi dağılıb, torpaq yatağı güclü deformasiyaya uğrayıb. Tikinti zamanı yolun altında mövcud su ötürücü boruların bərpası, həmçinin müxtəlif diametrli yeni dəmir beton su ötürücü boruların inşası da həyata keçirilir. Ümumilikdə 286 paqon metr uzunluğunda yeni su ötürücü boruların tikintisi işləri aparılır. İki laydan ibarət asfalt beton örtüyünün 80 min kvadrat metrə yaxın sahədə salınması nəzərdə tutulub. Biləsuvar böyük kənd təsərrüfatı rayonlarından biridir. Burada ixrac yönümlü məhsullar üstünlük təşkil edir. Belə ki, rayonda taxıl və pambıq, bostan və tərəvəz məhsullarının istehsalı ildən ilə artır. Yenidən qurulan Çaylı, Bağbanlar, Aranlı, Zəhmədabad avtomobil yolu boyunca da bunu müşahidə etmək mümkündür. Yolun əsaslı şəkildə bərpa edilərək istifadəyə verilməsindən sonra isə söz gedən kəndlərin əhalisinin öz pay torpaqlarında yetişdirdikləri məhsulları bazarlara rahat və xarab olmadan qısa zamanda çıxarmaq imkanı yaranacaq. Çaylı, Bağbanlar, Aranlı, Zəhmədabad avtomobil yolu vasitəsilə əhali nəinki rayon mərkəzinə, həmçinin Ələt, Astara, İran, İslam Respublikası ilə dövlət sərhədi avtomobil yoluna rahat çıxış əldə edəcək. Eyni zamanda Respublikanın bütün istiqamətlərindən yük və sərnişin daşıması asanlaşacaq.